Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Yaşayıram gəlir nəfəsim Vətən uğrunda döyülür nəfsim Sona qədər ölkəmə bağlıyam Çünki mən Azərbaycanlıyam Ürəyimdə coşur doğma nəğmələr Vətən sevgisində dəli qanlıyam Qəlbimdə əbədi Salam, hər vaxtınız xeyirli olsun. İstəkli tamaşaçılar, studiyamızın qonaqları, yarışmamızın iştirakçıları və bütün dünya azərbaycanlıları. Azərbaycanı tanıyaq və tanıdaq şüarını bu gün bir daha səsləndirib, mən azərbaycanlıyam milli birlik yarışmasının növbəti buraxılışını başlayırıq. Yarışmamızın 2-ci Respublika çempionatını bu gün 3-cü onluq davam etdirir. Şübhəsiz ki, maraqlı oyun izləyəcəyik. Çünki bu gün əslində 10 qalib olmalıydı, amma bugün 9 qalib bölgənin nümayəndəsi ilin qalibi ad uğrunda mübarizəyə qoşulacaq. Balakən rayonunun təmsilçisi üzrlü səbəbdən bugün oyunda iştirak etmir. O üzdən oyun 9 nəfər arasında gedəcək. İştirakçılarımıza uğurlar arzulayaq və onlarla bir daha tanış olaq. Beləliklə, tanışlıq. Dirqəm Axunzadə, Lənkəran. Səməd Səmədov, Naftalan. Əmrah Salahov, Şamaxı. Orxan Kərimov, İsmayıllı. Mahmud Səmədov, Nevçala. Tural Məmmədov, Qəbələ. Tural Məmmədzadə, Biləsuvar. Sadiq İsayev, Ağsu. Səmə Qasımova, Qubadlı. Hörmətli tamaşaçılar, iştirakçılarımızla tanış olduq. Sırada isə təbii ki, təşəkkürlərimiz var və mən ilk olaraq yarışmamızın birbaşa təşəbbüskarı olan Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə təşəkkürümüzü bildirmək istəyirəm. Gənclərimizə hədiyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə də təşəkkürümüzü bildiririk.
Azərbaycan Respublikasının Təhsil Nazirliyinə də təşəkkürlərimiz var. Və əlbəttə ki, yarışmamızı ölkəmizdə və onun hüdudlarından kənarda milyonlarla tamaşaçılara yayımlayan Azərbaycan televiziyasına dərin təşəkkürümüzü bildiririk. Hörmətli tamaşaçılar, onu da qeyd edim ki, Milli Birlik yarışmamızın onlayn versiyası mövcuddur və siz onlayn şəklində yarışmamızda iştirak eləmək üçün hal-hazırda monitorda gördüyünüz ünvana daxil olub proqramı yükləyin və yarışmamızın onlayn iştirakçısı olun. Onu da qeyd edim ki, sual bazamız yenilənib, ona görə Azərbaycan haqqında yeni-yeni faktlar, maraqlı məlumatlar əldə edə bilərsiniz. İndi isə hörmətli onluq oyunumuzun iştirakçıları. Yəqin ki, yarışmamızın qaydaları haqqında məlumatlısınız, xəbəriniz var, amma necə deyirlər, təkrar biliyin anasıdır. Bir də yarışmamızın qaydaları haqqında məlumat vermək istəyirəm. Üç turdan ibarətdir. Yarışmamız seçim, oyun və final turlarından oyun zamanı hər turun şərtləri haqqında mən məlumat verəcəm. Seçim turumuzun qaydaları isə belədir. Mən seçim sualını səsləndirəcəm, vaxt getdi deyəcəm, studiyada zil səslənəcək. Və yalnız bu səsdən sonra siz düymələri basırsınız və kimin ışığı birinci yansa, o cavab vermək hüququna malik olacaq. Düzgün cavab verilirsə, iştirakçı oyun turuna keçəcək. Şərtlər yadınızdadır, aydındır. Elə isə diqqətli olun, seçim sualı səslənir. Sual belədir. 1956-cı ilədək Dəstəfur rayonu adlanmış inzibati rayonumuz hansıdır? Vaxt getdi. Səma Qasımova. Səma, buyurun. Mənim fikrimcə bu Daşkəsən rayonudur. Fikriniz tamamilə doğrudur. Daşkəsən, bəli. Əziz tamaşaçılar, beləliklə yarışmamızın ilk iştirakçısı Səma Qasımovadır. Səma xanım, buyurun. Səma xanım, xoş gördük. Sağ olun. Uğurlar arzulayırıq sizə. Bugün çox vacib bir oyundur, çünki bugünkü oyunumuzun qalibi ilin finalına keçir və 4 finalçımızdan biri olur. Ona görə yenə də uğurlar arzulayırıq və artıq sizi, yəni siz yarışmamızın qalibi olmuşsunuz Quballı rayonu oynayanda, amma yəqin ki, sizi tanımayanlar da var. Zəhmət olsa bir də özünüz haqqında məlumat verin. Mən Qasımova Səma Azərqızı, 2002-ci ilin dekabrın 14-də Bakı şəhərində anadan olmuşam. 2009-cu ildə Qaralar kənd tam orta məktəbində təhsilimi, daha doğrusu məktəbə daxil olmuşam və hal-hazırda təhsilimi davam etdirirəm, 9-cu sinifi bitirmişəm. Hobilərim rəsm çəkmək, daha çox da əl işlərinə məşğul olmağı sevirəm. Eləsi, gəlin keçək mövzu seçiminə. Mövzularımız da dəyişməz olaraq qalıb. 5 mövzumuz var. Dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya, mədəniyyət və incəsənət və ümumi mövzu. Buyurun. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Səma dil və ədəbiyyatı seçdi və biz Səma ilə dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Və birinci sual elədim. İnsanın üzü, suyun üzü, dəftəri üzü birləşmələrinin hansında üz sözü həqiqi mənada işlənmişdir? Mənim fikrimcə bu, insanın üzü. İnsanın üzü. Təbii ki, bu insanın üzüdür. Bəli. Növbəti sual. Sənin xahişinlə yerə girərəm, yer üstə görməmək istəsən məni. Nəriman Həsənzadədən bir sitatdır. Bu nümunədə budaq cümlənin hansı növü işlənmişdir? Vaxt geçsin. Vaxt geçsin. Vaxt getdi. Sənin xahişinlə yerə girərəm, yer üstə görməmək istəsən məni. Bu da cümlənin hansı növü işlənmişdir? Vaxt dayansın. Dayansın. Mənim fikrimcə bu şərt budaq cümləsidir. Şərt budaq cümləsi tamamilə doğrudur. Və üçüncü sual ədəbiyyat sualıdır. Sual belədir. Xəyal, əvət, yaşadan yalnız əhli hal oldur. Yaşarsa bir könül az-çox xəyal içində yaşar. Bu misraların müəllifi hansı ədibimizdir? Vaxt geçsin. Geçsin? Bəli. Vaxt getdi. Üsluba fikir verin. Xəyal, əvət, yaşadan yalnız əhli hal olur. Odur. Yaşarsa bir könül, az çox xəyal içində. Üslubla tapa bilərsiniz. Versiyam var, amma köməkdən istifadə edəm. Versiyanızı səsləndirin. Dəqiq bilməm, amma köməkdən istifadə edəm. Yox, dediniz ki, versiyanız var.
Amma mənim üçün cəhə Məhəmməd Füzulidir, amma dərkəşmək üçün köməkdən istifadə eləmək istəyirəm. İstifadə eləyə bilərsiniz. Xəyal. Siz buyurun. Hüseynova Səbinə, Bakı Dövlət Universiteti, fəlsəfə ixtisası, 2-ci kurs. Mənim fikrimcə bu Hüseyin Cavidir. Səbinə xanım deyir ki, bu Hüseyin Cavid. Qəbul edirəm. Qəbul edirsiniz. Səma xanım, mən sizə dedim ki, üsluba fikir verin. Əvət, əvət türk sözüdür. Bizdə türk sözlərindən istifadə edən o qədər də çox, o dövrdə, o qədər də çox ədiblərimiz yox idi. Yəni, 20-ci əsrin əvvəli bu üslub dəbdə idi, belə deyək. Və onları hətta ona görə pan-türk, pan-türkist adlandırırlar. Siz də bir köməyinizi istifadə elədiniz. Qarşıda isə 6 sual var. Və bu Hüseyin Cavidir, təbii ki, təşəkkür edirəm. Belə, dil və ədəbiyyat bitdi. Növbəti mövzu. Tarix və etnografiya. Tarix və etnografiya. Səma tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Tarix və etnografiyanın ilk sualı. 917-ci ildə Lahican Şahlığın birləşdirildiyi dövlət hansı idi? Vaxt getdi. 917-ci ildə Lahican Şahlığın birləşdirildiyi dövlət hansı? Məşhur dövlət idi. İlə fikir versəz, illə tapa bilərsiniz. Buyurun. Mənim üçüncə bu Şirvanşahlar dövlətidir. Fikriniz tamamilə doğrudur, Şirvanşahlar, bəli. Növbəti sual. 16-cı əsrdə Şəki hakimliyinin varlığına son qoyan dövlət hansıdır? Vaxt getsin. Vaxt getdi. Vaxt dayansın. Dəqiq. Dayansın vaxt. Birinci təməl, Səfəvilər dövləti, Səfəvi hakimi. Beləliklə, cavabınız? Tam qəbul edin. Cavabınız? Səfəvilər dövləti. Səfəvilər dövləti. Bu, Səfəvilər dövləti idi, bəli. Və üçüncü sual. 1801-ci ildə Rus qoşunlarının Şəmsəddil ərazisindən çıxarılmasını tələb edən kim idi? Vaxt getsin. Vaxt getsin. Şəmsəddil. 1801-ci ildə Rus qoşunlarının Şəmsəddil ərazisindən çıxarılmasını tələb edən kim idi? 1801-ci ildə. Qalar, baxın. Qalar, baxın. Beləliklə. 1801-ci ildə Rus qoşunlarının Şəmsəddil ərazisindən çıxarılmasını tələb edən kim idi? Köməkdən istifadə edin. Edək. Məmməd Əli Hüseynzadə, İqtisad Universiteti 1-ci kurs. Mənim fikrimcə bu Cavad xan idi. Məmməd Əlinin fikrincə bu Cavad xan idi. Qəbul edək. Cavad xan hansı xanlığın xan olub? Gəncə xanlığının. Bəli, bu Cavad xan idi. Təşəkkür. Səma xanım, təəssüflər olsun ki, daha doğrusu təəssüflər yox, siz tarix və etnografiyanı bitirdiniz, qarşıda 3 sual və 1 mövzu var. Amma köməyiniz yoxdur, köməyiniz yoxdur və mənim fikrimcə asan suallarda siz o köməklərdən istifadə elədiniz. Və üçüncü mövzu olaraq biz ümumi mövzunu. İmumi mövzunu seçirik. İmumi. Səma ümumi mövzunu seçdi və biz ümumi mövzuda oyunumuzu davam etdiririk. Sual belədir. 1894-cü ildə Bakıda yaradılmış ilk Azərbaycan qiraətxanasını kim təşkil etmişdi? Vaxt getməsin. Mənim üçüncə bu Nəriman Nərimanovdur. Düzdür fikriniz. Nəriman Nərimanov. Növbəti sual. Dünyada məşhur Karlovy Vary suyundan üstün hesab olunan su doğma vətənimizdə yerləşir. Bu, hansı sudur? Vaxt getsin. Vaxt getdi. Şəfalı, müalicəvi su. Karlovy Vary, belə bir kurort var Türkiyədə.
çıxan. Və orada çıxan sudan bu yəni suyla diqqətli olun. Buyurun. İsti su. İsti su harda çıxır? Kəlbəcər rayonunda. Bəli, bəli, Kəlbəcərdə. Bəli, bu isti sudur. 9-cu sualdır. O sizə bir sualı vermək istədim, amma oyuna başladıq. Siz dediniz hobbilərin, maraqlarınız arasında rəsm çəkirsiniz, belə əl işləri. O əl işləriniz o nədir? O barədə danışın bizə zəhmət olun. Əsasən muncuqla yəni qolbağı və yaxud da digər rəsm üzərində muncuğu düzmək məsəl kimi belə bir şeydir. Onları sonra yəni dostlarınıza, tanışlarınıza hədiyyə edirsiniz, qohumlarınıza? İstəyənlərin təbii ki, hədiyyə edirəm, yəni doğum günlərin, şad günlərində. Eləmi? Çox maraqlı təəssüflər olsun ki, indi özünüzlə yoxdur yəqin ki, o əl işlərinizlə. Bu fəaliyyətdə də sizə biz uğurlar arzulayırıq. Və üçüncü sual, həm də 9-cu sualdır. Televiziya tamaşaları ilə aranız necədir? Baxırsınız televiziya tamaşaları, yəni Azərbaycan televiziyasının çəkdiyi televiziya filmlərini? Pis deyil, baxmağı sevirəm Azərbaycan filmlərinin tamaşalarını. Onda sizin üçün belə bir sual. Hansı televiziya tamaşasının qəhrəmanları əjdaha ilinin gəlməsini birlikdə qeyd edirlər? Vaxt getsin. Vaxt getdi. Çox gözəl tamaşadır. Ramiz Əsənoğlunun quruluşunda Zala baxmayın. Məşhur aktorlar oynayır. Afaq Bəşər qızı, Yaşar Nuri, Məbud da var, Məbud Məhərrəmov. Yaşıl eynəkli adam. Yaşıl eynəkli adam. Deyirsiniz ki, bu televiziya tamaşasının konkret rəsmi adı? Yaşıl eynəkli adam. Yaşıl eynəkli adam. Köməkləriniz də yoxdur, yox idi, Səma xanım, təəssüflər olsun ki, cavabınızı qəbul elədik. Səma xanım, sizə deyim ki, Əjdaha ilinin gəlməsini birlikdə qeyd edirlər. Yaşıl eynəyin bura nə dəxli var əslində? Nə dəxli var? Tam dəqiq arar, yəni fragment yadıma gəlin, amma... Əsasən, məncə, baş qəhrəman rolunda oynadığına görə. Amma məncə, bu yaşlı eynəkli adamdır. Təəssüf. Deməyəcəm, çünki bu yaşlı eynəkli adam filmidir, bəli. Səma xanım, siz finaldasınız, mən sizi təbrik edirəm. Buyurun. Səma xanım, finalda siz uğurlar arzulayırıq. Çox sağ olun. Əziz tamaşaçılar, biz keçirik növbəti seçim turumuza. Və sual belədir. Çar Rusiyası dövründə salınmış Alman koloniyası olan Annenfeld indiki hansı rayonumuz ərazisindədir? Vaxt getdi. Tural Məmmədov Qəbələnin təmsilçisi. Tural, buyurun. Şəmkir rayon. Şəmkir, Annenfeld. Bəli, Şəmkirdir, düzdür. Əziz tamaşaçılar, növbəti iştirakçımız Tural Məmmədovdur. Tural, buyurun. Tural, sizə uğurlar arzulayırıq. Sağ olun. Və buyurun özünüz haqqında bir daha tamaşaçılarınızı məlumat verin. Mən Məmmədov Tural, 2001-ci ildə Qəbələ rayon Bunu kəndində anadan olmuşam. 2007-ci ildə Qəbələ rayon Bunu kəndində tam orta məktəbin birinci sinifində daxil olmuş. 2018-ci ildə 11-ci sinifimi bitirmişəm və birinci qəbulda 685 bal gəlmişəm. Tural, oyun turumuzun şərtləri yadınızdadırsa, gəlin keçək mövzu seçiminə. Coğrafiya olsun. Coğrafiya olsun. Tural coğrafiyanı seçdi. Biz Turalın coğrafiya mövzusunda oyunumuza başlayırıq. Və coğrafiyadan sual. Zod qızıl yatağı hansı rayonun ərazisindədir? Kəlbəcərdir. Düzdür. Növbəti sual. Quba Xaçmaz İqtisadi Coğrafiya rayonunun ərazisində yerləşən Xəzər sahili ərazi hansı tektonik zonaya aiddir? Ən Qafqaz tektonik çöhməsi. Tamamilə doğru. Və üçüncü sual.
1978-ci ildə yaradılan bu qoruq Azərbaycanın şimal-qərbində Kür çayı boyunca onun yatağının sol sahillərini və eyni adlı düzün xeyli hissəsini əhatə edir. Bu hansı qoruqdur? Vaxt getdi. Yəni, fakta baxın. Şimal-qərbində, Azərbaycanın şimal-qərbində Kür çayı boyunca onun yatağının sol sahillərini və eyni adı üzrün bir səsini Qara yazı. Qəbul edim cavabınızı? Bən. Qəbul etdim. Qara yazı deyirsiniz. Düzdür. Beləliklə, coğrafiya bitdi. Növbəti mövzuya keçid almalıyıq. Tarix və etnografiya. Tarix və etnografiya. Tural tarix və etnografiyanı seçdi və biz Turalla tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Ərəb işğalları dövründə Cənubi Azərbaycandakı Gülsurə bazarı ilə rəqabət aparan və Bərdə şəhərində yerləşən məşhur bazar hansı idi? Kürki. Kürki bazarı. Bəli. Kürki bazarı idi, bəli. Növbəti sual. Girdiman dövlətinin əsasını hansı sülalə qoyub? Mehranilər sülaləsi. Mehranilər. Tamamilə doğrudur. Və üçüncü sual. 1889-cu ildə Bakıda hansı nəqliyyat növü istifadəyə verilib? Necə? Konka, at nəqliyyatı, konka. Konka, at nəqliyyatı. Bəli. Tural, vəziyyət yaxşıdır. Bir mövzu qalıb. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Tural dil və ədəbiyyatı seçdi və biz dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Qapı açıldı. O, sevincli bir halda içəri girdi. Bu, tabisiz mürəkkəb cümlənin tərəfləri arasında hansı məna əlaqəsi işlənmişdir? Ardıcıllıq. Ardıcıllıq, düzdür. Xatırladım ki, iki köməyiniz də var. Növbəti sual. Bu üslubda artıq sözlər, obrazlı ifadələr işlədilmir. Fərdi nitq ünsürlərindən qaçılır. Lüğət tərkibi, yığcam, sintaksisi, məhdud, normallığı möhkəmdir. Bu, hansı funksional üslubun əlamətləridir? Rəsmi işgüzar üslub. Rəsmi işgüzar üslub. Düzdür. Tural, 9-cu sualda siz bu sualın cavabını bilsəz də, iki köməkdən də istifadə edə bilərsiniz. Yəni, amma köməksiz də cavab verə bilərsiniz. Məncə, bu ədəbiyyat sualıdır. Cəlil Məmmədquluzadə 1921-ci ildə yazdığı Danabaş kəndinin məktəbi piyesini 1923-cü ildə teatra hansı adla təqdim etmişdi? Vaxt getdi. Və burada kömək lazım olacaq, deyəsən. Deməli, Cəlil Məmmədquluzadə 21-ci ildə piyes yazmışdı. Çox sadə cavabı var əslində. Baş kəndinin əhvalatları fikirləşir, amma yenə də köməkdən istifadə edirik. Köməkdən istifadə eləmək istəyirsiniz, məsləhətdir. Gəlin, soruşaq zaldan. Kim? Oxan. Hüseynova Səbinə, Bakı Dövlət Universiteti, fəlsəfə ixtisası. Mənim fikrimcə bu, Danabaş kəndinin müəllimi olmalıdır. Səbinə xanım deyir ki, bu, Danabaş kəndinin müəllimi bu adla Cəlil Məmmədquluzadə bu öz piyesini teatra təqdim etmişdi. Qəbul edirəm. Qəbul edirsiniz. Yeri gəlmişkən, Səbinə xanımın çox gözəl ixtisası var. Filosof olacaqdır. Hər adam filosof ola bilmir. Sizə uğurlar arzulayırıq. O ki, qaldı sualın cavabına. Səbinə xanımın köməyi ilə siz finaldasınız. Danabaş kəndinin müəllimi, bəli. Tural, finalda görüşərik. Çox sağ olun. Buyurun. Və biz keçirik növbəti seçim turumuza. Diqqətli olun, sual belədir. Bu zehir mağarası, belə bir mağara var. Bu zehir mağarası hansı inzibati rayonun ərazisində yerləşir? Vaxt getdi. Tural Məmmədzadə, Biləsuvar rayonunun təmsilçisi. Tural, buyurun. Lerik rayonu. Necə?
Lerik rayonu. Lerik rayonu. Bəli, Lerik rayonunun ərazisində yerləşir. Hörmətli tamaşaçılar, növbəti iştirakçımız Tural Məmmədzadədir. Tural. Tural, xoş gördük. Necəsiz? Şükür, yaxşı. Həyəcanlı, bir az narahatın qarşı, amma yaxşı, daha dominant. Həyəcanlısınız bir az, o da təbiidir. Çünki bugün mən bayaq dedim ki, çox vacib bir oyundur. Bu oyunun qalibi ilin finalına keçir. Və ilin finalı, ilin qalibi adı uğrunda mübarizə aparacaq. İlin finalında sizə uğurlar arzulayırıq və gəlin bir daha sizlə tanış olaq. Buyurun. Mən Məmmədzadə Tural. 1999-cu il 3 yanvar tarixində anadolmuşam. Azərbaycan Respublikası Milli Qəhrəmanı Mübariz Ağakərim oğlu İbrahimov adına Bilasvar Məktəbi Sebahçı Kompleks məzunuyam. Universitetə Qafqaz Üniversitetinə daxil olsam da, Alazda Bakı Mühəndis Universitetinin tələbəsiyəm. İxtisası mühasibə vadidir. Tural, uğurlar sizə və gəlin mövzu seçiminə keçək. Coğrafiya. Coğrafiya. Tural coğrafiyanı seçdi və biz Turalla coğrafiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Cənub-şərqi Şirvan düzü, Gəncə-Qazax düzü, Şollar düzü, Mil düzü. Bu düzlərdən hansı Kür çayının sol sahili boyunca yerləşir? Cənub-şərqi Şirvan düzü. Cənub-şərqi Şirvan düzü. Düzdür. Növbəti sual, Kiçik Qafqazın şimal yamacı müxtəlif faydalı qazıntılarla zəngindir. Məhz buna görə bu ərazini necə adlandırılır? Qafqazın Uralı. Qafqazın Uralı. Və ya, Uralı. Ya Qafqazın Uralı, ya Azərbaycanın Uralı deyirlər, düzdür. Və üçüncü sual, Respublikamızda sitrus meyvəçiliyinin inkişaf etdiyi torpaqlar hansıdır? Sarı torpaqlar. Hansı ərazidə? Lənkəran, Astara zonası. Tamamilə doğrudur. Belə, coğrafiya bitdi. Tarix və etnografiya. Tarix və etnografiyanı seçirsiniz. Tural tarix və etnografiyanı seçdi. Biz Turalla tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Tural, mühəndislik ümumiyyətli peşəsində necə baxırsınız? Yəni... Müasir dövrün tələbidir, yəni, olmalıdır. Müasir dövrün tələbidir. Əslən, qədim dövrün tələbidir, yəni. Hər dövr, yəni, bütün dövrlərin tələbidir deyə bilərik. Yəni, mühəndis olacaqsınız da, yəqin. Xeyr. Kim olacaqsınız? Mühasibat, uçud və auditli ixtisası. İqtisadiyyatçı olacaqsınız. İnşallah. Seçdiyiniz ixtisası sevirsiniz? Yəni, qismən. Orta. Qismən, orta. Xəyal elədiyim ixtisas olmasa da, yəni... Bəs xəyal etdiyiniz ixtisas hansı idi? Bilmirsiniz. Belə deyim də, mən qəbula hazırlaşanda əvvəlcən səhv seçim verəmişdim. Əslində, mühəndis olmağı istəyirmişəm mən. Amma ki, ikinci qrup ixtisas ikinci qrup ixtisasının fənləri daha yaxşı bildiyimə görə ikinci qrup bu seçdim və əslində səhv eləmişəm. Və məndən daha yaşı az olan potensial abituriyyətləri də fənlərə görə ixtisas qrupunun seçməmələrini məsələyə görəm. Eyb yoxdur. Bəlkə də sizdən gələcəksə, çox yaxşı bir maliyyəçi, bir peşəkar, bir iqtisadiyyatçı çıxdı. Audit işinə baxan, çox perspektivli bir işdə əslində. Uğurlar arzulayırıq sizə. Və tarix və etnografiyanın birinci sualı. Bu vergi 9-11-ci əsrlərdə Azərbaycanda torpaqdan istifadə müqabilində alınan onda bir vergisi idi. Sonralar xərac adlanan bu vergi hansı idi? Üşür, səhv eləmirəmsə. Qəbul etdim. Üşür. Bəli. Növbəti sual. Azərbaycanda ən uzun ömürlü feodal dövləti hansıdır? Vaxt geçsin. Şirvanşahlar dövləti. Şirvanşahlar dövləti. Bəli, Şirvanşahlar dövlətidir. Ən uzun ömürlü. Və üçüncü sual.
Səfəvilər dövründə dövlətə və feodala məxsus olan malın bazar qiymətindən yuxarı zorla kəndliyə satılması və yaxud dövlətə və feodala lazımi olan malın bazar qiymətindən aşağı qiymətə alınması necə adlanırdı? Vaxt getdi. İstifadə eləmək istəyirəm. Mətləb qurbanlı, Azərbaycan Dövlət İqtisad Universiteti 2-ci kurs, sabah qrupları, biznes idarə edilməsi ixtisası. Mənim fikrimcə bu, natural təsərrüfatdır. Yox, o deyil. Deməli, bir kömək şansından istifadə elədiniz. Dediniz ki, o variantı o deyil. O deyil, bə. İndi sizin ikinci kömək şansınız var. Bir dəqiqə. Yox, bir dəqiqə vaxtınız tamam, yoxdur, qardaş. Götürürəm. İkinci köməkdə istifadə eləmək istəyirsiniz. İkinci köməkdən istifadə eləmək istəyirsiniz. Elə bilən varsa. Dəqiq olsun, xayiş edirəm. Tam qaqaş gəz. Buyurun. Fərəzli Nurlan, Bakı Dövlət Universiteti Beynəlxalq Münasibətlər ixtisası, birinci kurs. Bu tərhdir. Tərh. Tərh? Tərh. Tərh. Belə bir versiya söylənildi qonağımız tərəfindən. Son köməyinizdir. Qəbul edirsiniz. Məcbur. Məcbur yox. Təşəkkür eləyin sizə kömək eləyən qonağımıza. Çünki bu tərhdir, bəli. Deməli, tərh bəzən də tarx. Tarix və etnografiya bitdi, Tural. Və üçüncü mövzu. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Olsun, köməyiniz yoxdur, təəssüf ki. Tural dil və ədəbiyyatı seçdi və biz Turalın dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Otlu, otlaq, otlaqdakı, otun bu sözlərdən hansı digərləri ilə eyni köklü deyil? Vaxt getdi. Vaxt getdi. Otlu, otlaq, otlaqdakı, otun bu sözlərdən hansı digərləri ilə eyni köklü deyil? Hə, vaxt dayansın. Dayansın vaxt. Otun. Dayanır vaxt onsuz da. Buyurun. Hə, otun. Otun. Niyə? Leksik şəkilçisi yoxdur onun görə. Un qramatik şəkilçidir və yeni söz yaranmayıb. Düzdür. Növbəti sual. O vaxt hər şey düz olar ki, ətrafdakılar da sənin kimi düz olar. Bu cümlədə budaq cümlənin hansı növü işlənmişdir? Vaxt getdi. O vaxt hər şey düz olar ki, ətrafdakılar da sənin kimi düz olar. O vaxt... Zərfli budaq cümləsi. Hansı budaq cümlənin hansı növü işlənmişdir? Zaman əlaqəli, zərfli budaq cümləsi. Deyir. Nə qədər söz dediniz? Zaman əlaqəli, budaq, zərfli. Zaman budaq cümləsi. Zaman budaq cümləsi. Bəli. Bəli, zaman budaq cümləsidir. Və 9-cu sual. Ədəbiyyat olmasın. Yox, ədəbiyyat olmasın, ədəbiyyat olacaq olmasına. Sual belədir. Cəlil Məmmədquluzadənin ilk nəsr əsəri 1894-cü ildə yazdığı hansı əsərdir? Vaxt getdi. Bu, povestdir. Vaxt bitdi. Danabaş kəndi əhvalatları olsun. Danabaş kəndi əhvalatları olsun. Olsun. Tural. Ədəbiyyatla görürəm, heç yaxşı aranız yoxdur. Niyə? Bilməm. Tural, Cəlil Məmmədquluzadənin ilk nəsr əsəri, yəni bundan sonra bilin ki, 1894-cü ildə yazdığı povesti 9-cu sualdan getmək çox üzücü olur, amma nə edək?
Bu əsər Danabaş kəndinin əhvalatları povestidir. Yəni ki, siz finaldasınız. Buyurun. Eləməyin, deyəm. Uğurlar, finalda uğurlar hazırlayın. Çox sağ olun, buyurun. Əziz tamaşaçılar, biz keçid alırıq növbəti seçim durumuza. Sual belədir. 19-cu əsrdə Qafqaz Lyonu adlandırılan şəhərimiz hansıdır? Vaxt getdi. Səməd Səmədov, Naftalanın təmsilçisi. Buyurun, Səməd. Mən fikrimcə bu Şəki. Əvvəl onun adı necə idi? Nuxa. Tamamilə doğrudur. Əziz tamaşaçılar, növbəti iştirakçımız Səməd Səmədovdur, Naftalanın təmsilçisi. Buyurun, Səməd. Səməd, salam. Salam. Necəsiniz? Çox sağ olun, necəsiniz? Biz də yaxşıyıq. Sizə uğurlar arzulayırıq. Çox sağ olun. Və gəlin sizi tanımayan tamaşaçılarımıza özünüz haqqında bir də məlumat verəsiniz. Səməd Səmədov. 30 Mart 2000-ci tarixində Naftalan şəhərində doğulmuşam. 2006-cı ildə Naftalan şəhər Zamadin Üstəmov adına Qaşaltı Qaraqoyun kənd tam orta məktəbində daxil olmuşam. 2017-ci ildə həm məktəb bitirərək Bakı Dövlət Universitetinin tarix fakültəsinin tarix ixtisası ingilis dili qruplarına daxil olmuşam. Maraqlarım əsasən futbol izləmək və intellektual oyunlara baxmaq və iştirak etməkdən ibarətdir. Azar keçdi etdiyim komanda isə Neftçi komandasıdır. Neftçi komandası qatı azarkeşim. Neftçi komandasını azarkeşsiniz. Mən deyilə Neftçi komandasını azarkeşim. Səmədlə mənim deməli, azarkeşlik etdiyimiz komandaya uğurlar hazırlayırıq. Bəli. Səməd, siz təhsiliniz ingilis dilində? Bəli. Yəni, ingilis dilini yüksək səviyyədə bilirsiniz, yəni? Normal səviyyədə. Normal səviyyədə. Çünki birinci kursa mədəli. İngiltərədə olmuşsunuz ya da Amerika Birləşmiş Ştatlarında? Xeyr, çox təəssüf ki, amma planlaşdırıram. Planlaşdırırsınız. Həyatınız yeni başlayıb, təəssüflənməyin. Xeyr. Təhsilinizi bitirin. Bəlkə də magistraturanı elə xaricdə davam etdirə bilərsiniz. Siz artıq ikinci kursa keçmirsiniz. Bəli. Səməd, uğurlar sizə. Və gəlin, bizim artıq 3 finalçımız var. Onluğun oyunudur, belə də olmalıdır. On qalib yarışır və sizə də uğurlar arzulayırıq. Buyurun, mövzu seçimi. İlk mövzu dil və ədəbiyyat. Dil və ədəbiyyat. Səməd dil və ədəbiyyatı seçdi. Biz Səmədlə dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Dil və ədəbiyyatdan birinci sual. Ay sözü hansı nit hissələrinə aid olan sözdür? Ay sözü, vaxt getməsin. Buyurun. İsim və nida. İsim və nida. Düzdür. Ay deyəndə bu nidadır. Göydəki ay isə isimdir. Növbəti sual. Biz həm işləməli, həm də oxumalıyıq cümləsində hansı cümlə üzvü həm cinsdir? Vaxt getməsin xəbər. Xəbər, tamamilə doğrudur. Və üçüncü sual ədəbiyyat sualıdır. Yeri gəlmişkən ədəbiyyatdan aranız. Azərbaycan ədəbiyyatından yaxşı, din ədəbiyyatından təəssüf ki, o qədər yaxşıdır. İngilis ədəbiyyatını oxuyun, çalışın. Çalışıram. İngilis dilində. Bəli. Oxuyun, sizə lazım olacaq. Sual isə təbii ki, Azərbaycan ədəbiyyatından bağlı olan sualdır. 1969-cu ildə yazılmış Türkün Dili şeirinin müəllifi kimdir? Türkün Dili. Vaxt getdi. Bax, bitdi, buyurun. Köməklə istifadə edin. Kömək götürdünüz. Kömək götürək. Buyurun, bilən varsa, Türkün dili 69-cu ildə yazılmış. Qardaşım. Buyurun. Məmməd Əli Hüseynzadə, İqtisad Universiteti 1-ci kurs. Mənim fikrimcə bu, Xəlil Rıza Ulu Türkdür. Xəlil Rıza Ulu Türk dedi bizim qonağımız. Çox sağ olun, əyləşin. Məmməd Hüseyin Şəhriyar. Deməli, Səməd, siz qəbul edirsiniz bu? Xeyr, xeyr. Qəbul eləmirsiniz bu cavabı. Özünüz də cavab verə bilərsiniz. Məhəmməd Hüseyin Şəhriyar. Necə? Məhəmməd Hüseyin Şəhriyar deyə düşünürəm. Bir seçimi. Məhəmməd Hüseyin Şəhriyar. Mən... Qəbul eləyim? Eləyim.
etdim. Səməd, 1969-cu ildə Türkün dili şeirini yazan Məhəmməd Hüseyin Şəhriyar idi. Bəli. Təəssüf ki, bir köməyiniz getdi. Boş yerdən. Bu dil və ədəbiyyat mövzusu idi, onu bitirdiniz və növbəti mövzu. Tarix və etnografiya. Tarix və etnografiya. Səməd tarix və etnografiyanı seçdi və biz Səmədlə tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Elxanilər dövlətini idarə edən sülalə hansı mənşəli idi? Monqol mənşəli. Monqol mənşəli, tamamilə doğrudur. Növbəti sual. Ağqoyunlu bəyliyinin əsasını kim qoymuşdu? Vaxt getdi. Ağqoyunlu bəyliyinin əsasını. Bəyliyin uzun əsasını dövlət əsasını. Bir köməyiniz də var. Çətinini çəkirsinizsə, Səməd çətinini çəkirsinizsə, bir köməyiniz də var. Köməkdən yenə istifadə edirəm. Yenə köməkdən istifadə edək. Ağqoyunlu bəyliyinin əsasını kim qoymuşdu? Kim kömək eləsin? Özünüz üçün. Dəyik, bilən, yəni... Yox, biz indidən bilmirik. Bilirəm, bilirəm. Qardaş kömək eləsin. Buyurun. Fərəzi Nurlan, Baş Dövlət Universiteti Beynəlxalq Münasibətlər 1-ci kurs. Bu sualın cavabı Qarayılıq Osman bəy. Qarayılıq Osman bəy. Qəbul edirəm. Qəbul edirsiniz. Qarayılıq Osman bəy. Ağqoyunlu bəyliyinin əsasını Qarayılıq Osman bəy qoymuşdu. Bəli, təşəkkür edirik. Köməklər artıq yoxdur. Köməklər yetdi və üçüncü sual tarix və etnografiyadan. Üçüncü sual, sual belədir. Səfəvi və Osmanlı dövlətləri arasında imzalanmış sonuncu sülh müqaviləsi hansıdır? Vaxt getməsin, Bağdad sülh müqaviləsi. 1733-cü ildə Bağdad müqaviləsidir, bəli. Belə, Səməd. İmumi mövzu. Tarix və etnografiyanı da bitirdiniz və qaldı bir mövzu, üç sual. İmumi mövzu. Ümumi. Səməd ümumi mövzunu seçdi. Biz Səmədlə ümumi mövzuda oyunumuzu davam etdiririk. Əslində, Səməd, köməklər bu mövzuda lazım idi. Çünki ədəbiyyat, tarix, yəni məktəb proqramınızda olan suallardır əsasən. Ümumidə isə dünya görüşünüzə aid olan suallardır. Hər şeydən, hər sahədən olan suallardır. Və birinci sual elə belədir. O olmasın, bu olsun filmində. Babalı yetdilliklə bu şəxsin boynuna yıxmaq qərarı alınır. Bu obraz hansıdır? Babalı. Vaxt getdi. Olmasın bu filmdə məktubat. Baxmısınız? Bəli, olmasın bu olsun. Orada çox məşhur bir olmasın bu olsun operettadır. Musiqi ilə də müşahidə olunur. Babalı söhbəti. Bax belə. Babalı nə deyir? Versiyam ola bilər ki, sərvər olsun. Babalı bilirsiniz, nədir babalı? Təəssüf ki, yox. Günah. Günah. Günahkarlıq, yəni yetdiliklə bu şəxsin boynuna yıxmaq qərarı alınır bu şəxsin, bu obraz, bu obrazın. Və misaf etmirəmsə, orada böyük bir obraz olmalıdır ki, sərvər məktibadın başına gülədir və məncə, fikrimcə məktibad. Yəni, sərvər, əksinə qarşı sərvər. Cavabınız? Sərvər. Sərvər. Bu, operettanın musiqisi, melodiyası yadınızdadır, oxuya bilərsiniz? Çox təəssüf ki, yox. Yox? Kim oxuya bilər? Mən nə qədər qoca. Yox, mən nə qədər qoca. O, ova başqadır. Deməli, sənəm obrazı və Gülnaz obrazı, bu iki obraz musiqili şəkildə söyləyirlər. Nə deyirlər onlar? Çox təəssüf ki, bilmirəm. Bu obraz sərvər obrazıdır. Bəli, sərvər. Və növbəti sual. Səməd.
İdman tarixi ilə maraqlanırsınız, idmanla. Müəyyən qədər. Müəyyən qədər. Bu suala cavab vermək üçün yerli Azərbaycan idmançılarımızı, müasir idmançılarımızı tanımaq lazımdır. Bəli. Sualı isə belədir. 2012-ci ildə Londonda keçirilən yay olimpiya oyunlarında Şərif Şərifov hansı idman növü üzrə qızıl medal qazanmışdı? Şərif Şərifov güləş üzrə qızıl medal qazanmışdı. Digər qızıl medal isə Toğrul Əsgərov qazanmış. Şərifov güləş. Hansı güləş? Sərbəst güləş. Sərbəst güləş. Düzdür. 9-cu sual. 9-cu sualdır. Özünüz idmanla məşğul olursunuz? Əvvəl məşğul olmuşam. Lakin indi hal-hazırda. Nə, hansı idmanla? Cüdo. Cüdo ilə. Amma indi? Hal-hazırda davam etdirmirəm. Çox təəssüf ki. Bizim ümumiyyətlə güləşçilərimiz, yəni bu idman növü üzrə çox güclü milli komandalarımız, idmançılarımız var. Bəs dağlarla aranız necədir? Zirvələrlə? Normal. Normal? Normal. Onda 9-cu sual. 1999-cu ildə həm yerlimiz Səridan Mursaqulov ölkəmizin üç rəngli bayrağını hansı zirvəyə sancmışdı? Vaxt bu zirvəyə qalxmaq özü bir bütün alpinistlərin arzusudur. Vaxt getdi. Bütün. Onun iki adı var. Hansını desəz, qəbul edəcəm. Ümumiyyətlə, dünya alpinistlərinin arzusu. Arzusu. Everest ola bilər. Zomo Lungma. Mən sadəcə yeri dağlara getdim. Zomo Lungma Tanrının dağı da deməkdir hətta Nepal dilində. Necə? Nepal dilində Tanrının dağı deməkdir. Nepal dilində Zomo Lungma Tanrının dağı deməkdir. Tanrının dağı deməkdir. Zon Everest-in adına verilib bu. Everest dağı. Tanıyırsınız deməli bu dağı. Və həm yerlimiz Sərdən Mursaqulov ölkəmizin bu gözəl üç rəngli bayrağımızı sizin haqqında, yəni ətraflı məlumat verdiyiniz Everestin və Camalungmanın və ya Camalungmanın zirvəyə sancmışdır. Bəli. Finaldasınız. Təbrik edirəm. Buyurun. Səməd, finalda uğurlar. Çox sağ olun. Buyurun. Əziz tamaşaçılar, beləliklə 4 finalçımızla biz keçid alırıq. Final turumuza beləliklə final. Hörmətli tamaşaçılar, biz final turundayıq. Onluğun oyunudur və bugünkü yarışmamızın finalında 4 finalçımız var. Səma Qasımova, Səməd Səmədov, Tural Məmmədov və Tural Məmmədzadə. Hörmətli əziz finalçılarımız. Sizi finala gəlib çatmağınız münasibətilə təbrik edirik. Uğurlar arzulayırıq hər birinizə, hər biriniz qələbəyə layiq olan iştirakçısınız. Ona görə bu final turunda kim daha çevik olacaqsa, çevikliyi də vacibdir. Final turumuzda şərtlər də sizə tanışdı. Final sualı səsləndiriləcək, vaxt getdi deyiləcək. Vəzir səsindən sonra siz cavab verəcəksiniz. Yəni kim... Seçim turu kimi, yəni eyni ilə seçim turu kimidir. Sual çox maraqlı sualdır, görüntülü sualdır. Kimin Azərbaycan milli kinosu ilə arası yaxşıdırsa, o cavab verəcək. Cavab verə bilər. Gəlin izləyək. Mənim keçməli vurmaq olmaz.
İzlədiyiniz fragment 1956-cı ildə ekranlaşdırılan Olmasın, Bu Olsun filmindədir. İzlədiyiniz fragmentdə də iştirak edən aktyor Möhsün Sənani. Bu filmdə Möhsün Sənani hansı obrazı canlandırmışdı? Vaxt getdi. Səməd Səmədov birinci oldu. Səməd, buyurun. Fikrimcə, bu orada Qoçu Əsgər obrazını canlandırır. Qoçu Əsgər. Qoçu Əsgər. Bəli. Sizin cavabınız, yəni başqa versiyanız yoxdur, qəbul etdik. Səməd xanım, siz də deyəsən, basmaq istəyirdiniz. Sizin versiyanız nə idi? Mən fikrimcə, məncə doğru deyir. Qəzənfər deyərdim mən. Qəzənfər. Amma siz Turalla Tural, siz heç basmadınız deyəsən. Bastınız, mikrofonu götürün, zəhmət olmasa. Sizin versiyanız nə idi? Düz tam dəqiq olaraq bilmirəm, amma ki, oradan yeriyəndə qıraqdan kələntər, kələntər sözlərini işitirdim. Yəni kələntər. Bəs siz Tural, siz heç basmadınız, versiyanız yox idi. Kələntər, Qəzənfər və Qoçu Əsgər. Möhsün Sənaninin çox obrazları var, yadda qalan obrazları var. Çox ciddi, xarakterik obrazlar yaradıb Möhsün Sənani. Möhsün Sənani tanıyırsınız da, yəqin, böyük bizim aktorumuzdur. Bu filmdə isə, bu film operettadır, yəni komediyadır. Bu filmdə Möhsün Sənani yaratdığı obrazı komik obrazıdır. Yəni, necə böyük aktor idi, həm ciddi obrazları, dramatik obrazları yarada bilmişdi, həm də ki, komik obrazları yarada bilmişdi. Amma onun adına gəldikdə isə o nə kələntər idi, nə də qəzənfər idi, o qoçu əskər idi, bəli. Qoçu əskər və beləliklə, hörmətli tamaşaçılar, studiyamızın qonaqları, bugünkü yarışmamızın üçüncü onluq oyunumuzun qalibi və ilin qalibi adı uğrunda mübarizəni davam etdirəcək finalda bizim qalibimiz Naftalanın təmsilçisi Səməd Səmədovdur. Buyurun, Səməd. Səməd, təbrik edirəm sizi. Təbrik edirəm. Siz ilin finalındasınız. Və ilin finalında 4 nəfər arasında siz üçüncü finalçısınız. Elə 4-cü onluğun oyunu olacaq və 4-cü qalibimizin adı da məlum olacaq. Amma siz artıq qalibsiniz. Çünki Milli Bilik yarışmamızın, ikinci Respublika çempionatımızın finalındasınız. Bir də təbrik edirik. İndi hədiyələr yoxdur, amma bütün hədiyələr ilin finalında olacaq. Ürək sözlərinizi söyləmək istəyirsinizsə, buyurun. İlin finalına çıxdığımızı çox sevinciyəm. Əslində, uşaqlıqdan daim istəmişəm şəhərimin adını təmsil edim, uzaldım və bu gündə ona nail olduğumu düşünürəm. Nə qədər də olsa və hər kəsə təşəkkür edirəm, bütün mən Azərbaycanlı emiracının kollektivlərinə və qələbəmi bütün Naftalan sakinlərinə başlayım, onları həsr edirəm. Çox sağ olun. Səməd, siz bizim həqiqətən yarışmamızın fanatısınız. Çünki biz sizi oyunlarımızda qonaq ismində iştirak edirsiniz, iştirakçılarımıza kömək edirsiniz. Buna görə də sizə ayrıca təşəkkürlər düşür. Təbrik edirik və ilin finalında uğurlar arzulayırıq sizə. Çox sağ olun. Buyurun. Daha bir maraqlı bilik döyüşümü sona çatdı istəkli televiziya tamaşaçılarımız. Bugünün qalibi ilin finalına vəsiqə aldı. Onu bu pilləyə gəlib çatmağa nail olduğu biliklər kömək etdi. Elm, bilik, oxumaqla, öyrənməklə əldə edilib. Ata-babalarımız da elmə böyük qiymət veriblər. Belə bir kəlam var. Elm elə bir xəzinədir ki, nə qədər sərf eləsən, o qədər artar. Əziz gənclər, elmlərə yiyələnməyə həvəsli olun. Bunun məqsədinizə çevirin. Daha bir məqsədimiz isə Azərbaycanı tanımaq və tanıtmaq olsun. Bugünlük isə bu qədər. Gələn həftə görüşmək ümidi ilə hələlik.
kim?